dəyərlilər izləyicilər sağımız, solumuz, xəstələrlə doldu. İki özümüz qarışıq, bilmirik nə baş verir. Bir gün səsimiz tutulur, bir gün burnumuz, axır bir gün temperaturumuz qalxır, amma sanki və fikir verin hər 3 adamdan biri xəstədir. Mən onu belə situasionu adətən rəmz Facebook və bir cəmiyyətin nəbzini göstərən bir yerdir. Eyni zamanda da müsahibələrimizdən gedirik, müsahibələrimizdən üçündən biri xəstədir. Facebookdakı dostlardan üçündən biri xəstədir. Yanımız, yol, sağımız, solumuz, yanımız yörəmiz xəstələrlə doludur. Amma bununla bağlı bir həyecan təbili çalan yoxdur. Nə təbib bununla bağlı bir a, informasiya, nə səhiyyə naziri bundan bağlı hər hansı bir xəbər, informasiya, ölkə SOS durumuna gəlib çatır. E, virusun mənbai bilinmir, mənşəyi bilinmir. Nədir, nə deyil? Koronavirusdumu, yoxsa qripin yeni növüdümü, hansı ştamıdır, necə qorunmaq lazımdır. Həm də bir-birinə yoluxdura, yoluxdura gedir. Yəni bu istiqaməti mən anlıyıram, ölkədə seçki var. Mən anlıyıram, indi ölkədə pandemiya olduğunu demək olmaz. Əmən anlıyıram, məktəblər bağlanıb bilməz. Mən bütün bunlardan anlıyıram. Amma bu da candır da, bu da bu xəstəlikdir. Bizim sağlamlığımızdır, həyatımızdır, bu bizim gələcəyimizdir və sair və illə xırqızıl cadı gizlətməyə çalışdır, uşaqlar ölür qızıl cadadan qripti tügüyən elir, yenə gizlətməyə çalışırlar bunu. Ya nə nə demək istəyirsiniz? Bütün dünyada qrip var, biz qrip olmuruq. Bu da koronavirus deyir ki, zaman zaman istədiyiniz zaman rəqəmləri artırsınız, azaldasınız. Sərhəd bağlıdır, hələ də açılmır. Hələ də o vaxtdan bizə miras qalan bağlı sərhədlər hələ də davam edir, amma biz ölkəmizdəki bu qripin mənbai, bu virusun mənbi ilə bağlı. Bu bütün ölkəni əhətdən evdə uşaqlar xəstə, bayırda e, baxırsan qadınlar e, asqra-asqra, öskürə-öskürə gəzirlər. Amma məcburdurlar gəlməyə işə, çünki dediyimiz kimi bu dəqiqə nə pandemiyə şəraiti var, nə hər hansı formada insanların büdcəni götürmək bir çox iş yerlərində mümkünatları yoxdur. Ona görə də hamı bir-birinə yaya-yaya bu xəstəliyi Şəhərdə hal-hazırda sağlam adam tapmaq az qala müşkülə çevilib. Doğurdamı bunu təsbit etmək, rəqəmlərlə ortaya çıxarmaq bu qədər çətindi. Bunun açıqlamasını vermək bu qədər çətindi. Niyə təbib bununla bağlı bir brifinq keçirmir? Niyə məlumat vermir? Niyə bunun bu durumun səbəbini izah eləmir? Nədir bu bizim canımızdakı xəstəlik? Nədir? Yəni niyə yayılır? Yəni koronavirusun yeni növüdüsə bunda desinlər. Biz onumuz keçin testini versin, bizim xəstədi keçsin, 10 gün, 15 gün evində otursun. Başqasına keçirməsin, yoluxdurmasa, yox qripdirsə bunu da bilsinlər. Yəni doğrudanmı bunu saxlamaq bu qədər belə deyim, belə vacib bir ölkə təhlükəsizliyi halına gəlib çıxan bir məsələdir. Axı biz baxırıq, bu ölkədə yaşayırıq. Bunu deyir o, e, belə deyim, quru palçığı divara yapışdırmaq olmur axı. Və olmaz axı. Həmo xəstəlikləri görür, həm bu istiqamətdəki problemləri görür. Bu da tıxaç deyir ki, həll eləyə bilməyəsiniz.